Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Tanınmış jurnalist Dilbər Axundzadə vəfat edib. Bu barədə Azərbaycan Respublikasının Medianın İnkişafı Agentliyi məlumat yayıb. Agentliyin rəhbərliyi və kollektivi tanınmış jurnalist Dilbər Axundzadənin vəfatından kədərləndiyini bildirir, mərhumun ailəsinə dərin hüzünlə başsağlığı verir. Qeyd edək ki, Dilbər Axundzadə Zaqatala şəhərində anadan olub, 50 ildən çox jurnalistika sahəsində çalışıb. Uzun müddət ki, Xoq qəzetində işləyib. Allah rəhmət eləsin.